fikir vermiş ama sen qeyd elədin ki biz qınaya bilmərik də. Yəni elə bir kateqoriya insanlar var ki, yəni belə praktiki zəkası var. Tutaq ki kitab oxumur ama kitab oxuyan adamın danışmağı, tutaq ki Sərxanın YouTube kanalı da 1-2 dənə çəkilişə baxır. Və o ona bəs eləyir də, yadında qalır. Yəni praktiki zəkası var. Amma bilirəm ki heç vaxt kitab oxumur. Fikrini o qədər gözəl izah edir. Bir şey yazanda o qədər dolğun yaza bilir. Və bilirəm ki bu adam həm də kitab oxumur da. Bu necə olur? Yəni bu mən fikirləşirəm ki bir talent məsələsidir. Yəni bəzilərində bu qabiliyyət var. Təbii ki, yəni ola bilər. Yəni insanlar məsəl üçün tutaq ki qədim zamanlarda kitab məsəl kitab çapı 15-ci əsrdə olub da 1945-ci ildə olub. Yəni o vaxta qədər kitab çap olunmayıb. Yəni əl yazmalar olub. İnsan ancaq söhbətlərlə o vaxtın məsəl qədim eradan əvvəlki dövrdə insanlar çox qəşəng natiqlər olub. Yəni onlar məsəl oturub vərəq-vərəq kitablar mı oxuyublar ki də? O təbii ki bəzi insanda ola bilər ki danışıq qabiliyyəti yaxşıdır, fikrini ifadə etmə tərzi yaxşıdır. Amma eyni zamanda və ya məsəl üçün kitab oxuyursan ki, məsəl kitab tövsiyədir ki, bula bilirik də, onsuz mən bildiyim şeyləri də burada nə var ki deyir. Yəni bunu mən və deyir ki əksikliyini hiss eləmirəm kitab oxumama. Biz bir filmdə var idi ki mən kitab oxumuram və əksini hiss eləmirəm deyir, biz hiss edirik amma. Yəni ətrafındakılar bir o tərəf var. Bir də bilsincə mənim. Yəni kitab oxuyursam tutaq ki xüsusən də məsəl üçün hansı mövzuda, eyni mövzuda olan fərqli müəlliflərin kitabları baxsan ki aşağı yuxarı onsa çoxsu eyni şeyləri yazıblar. Sadəcə biz fərqli müəlliflərin bu kitablarını oxumaqla deyib ki özümüzü diri saxlayırıq da. Çünki məsələn istənilən bir qidanın, nə bilim bir söhbətin müəyyən bir təsir gücü olur. Kitab da belə biz bir kitab oxuyuruq, o kitabı oxuduğumuz müddətdə o kitabın mövzusu ilə biz özümüzü daha səbirli, o mövzuya uyğun aparmağa çalışırıq. Kitab oxuyub bitirdikdən sonra 10 gün, 15 gün keçir, kitabın da təsiri azalır və biz qayıdıb əvvəlki insan oluruq. İndi ancaq özətə baxan insan, ancaq məsələn videodan nəsə öyrənib orada statusdan insanın da mən düşünürəm ki, nə qədər bu bildikləri həyat tərzi halına gəlib, nə qədər yaşantı halına gəlib, danışıqda bunu danışmaq rahat amma biz nə qədər həyat tərzi oturmuşuq.